Allah xalqımıza birlik versin. Allah birliyimizi möhkəmləndirsin. Allah bizə cəsarət versin. Allah öz güc və qüdrətindən bizə pay versin ki, işğal olunmuş dövlətimizi və hakimiyyətimizi bu zalımlardan xilas edəyək. Xəbəriniz varmı? Mənə iki gün bundan öncə Azərbaycan sürətçiləri məktub göndərəblər ki, Qurban müəllim, biz Kəbəcərə gedəndə Ermənlilərə torpaq bastı veririk. 400 dollar. 400 dollar Ermənlilərə torba bastı verdik. Harda? Ağdərədə, Xan kəndində, Xocalda, Azərbaycan torpağında. Ona görə millətin başını qatdırdılar belə-belə xırdaxada oyunlara, orada nə proses gedir özləyə bilər. Əsrin cinayətə atılacaqsa, sən vətənlər, o 100% atılacaq, gecə-tez var. Biz bunun yaradıcısı olmayacağıq, o biləsiz. Dövlətimizin problemlərin 60-70% həll olacaq. Yazıqlar olsun o adamlara ki, ayrı-ayrı əfirlərdə -ayrı bu zərə çəkənlərin haqqında ağızdan gələn danışılırlar. Bu boyda cinayət haqqında, bu qədər məsuliyyətsizcəsinə, tərbiyəsizcəsinə yalan danışırlar. Şhaya yayırlar. İt kimi yala hərülər. Axirət var, heç kəs onu unutmamasın. Axirət var. Allah var və mütləq hər birimiz onun qarşısında cavab verəcəyik.